birlikte olan eski kahramanlarımızın ruhunu bir de gelici kılıkla yad edelim. Bu yıl ikincisini təşkil edirik. Salamlayıram konferansın işinə uğur arzu edirəm, tədbirinizə ən xoş arzularımı bildirirəm. Qonaqlara, tədbir iştirakçılarına uğurlar arzu edirəm. Ümumiyyətlə, enerji sektoru kibir hücumların hədəf hazırdır, ən üçüncü böyük sektor. I know very well about the cooperation between our two countries.